Ermənistan torpaqlarımızı təkcə uzun müddət işğal altında saxlamayıb, həm də dini tarixi abidələrimizə qarşı soyqırımı siyasəti həyata keçirib. 210-dan çox məscid və ziyarət yeri tamamilə dağıdılıb. Millət vəkili Məlahət İbrahim qızı bildirir ki, ermənilər təkcə İslam dininə deyil, digər dinlərə məxsus abidələrə qarşı da vandallıq nümayiş etdiriblər. 70-dən çox məscid, İslam məbədi olan məscid dağıdılsa da, Qərbi Azərbaycanı da götürsə bu yüzlərlədir. Ocaqlar var, abidələr var, siz bilirsiniz ki, ziyarətgahlar var. Demək olar ki, bu erməni işğalı nəticəsində Qarabağ ərazisində, eləcə də Qərbi Azərbaycanda Azərbaycan xalqının bütün inanc yerləri, ziyarət yerləri darmadağın olunubdur. Bəzilərinin demək olar ki, izi tozu necə deyərlər, də bilinmir. Ermənilər dini abidələrə, məscidlərə qarşı təhqirami hərəkətlər ediblər. Müxtəlif mədəni, dini və tarixi abidələrimiz dağıdılıb, bəzilərində qanunsuz fəaliyyətlər həyata keçirilib. Dini abidələrimizə qarşı təhqirlərin olunması, bu halları biz artıq Azərbaycan ordusu həmin əraziləri işğaldan azad edəndən sonra yəni şəkildə tanış oluruq və görürük. Həmin abidələrin böyük bir əksəriyyəti dağıdılmışdır. Qalan abidələr isə təyinat üzrə deyil, sadəcə olaraq ən yaxşı halda ambar kimi istifadə olunmuşdur. Və yaxud da ki, heyvanların saxlanma yeri kimi istifadə olmuşdur. Bu, birbaşa Azərbaycanlıların dini etiqadlarının hörmətsizlikdir. Bu, cinayətdir. Bütün İslam dünyasına qarşı cinayətdir. Və bu sahədə cəza tədbirlərinin görülməsi üçün Azərbaycan dövləti bütün addımları atacaqdır. Düşmən Alban dövrü dini abidələrinin üzərindəki ornament və simvolları dəyişdirərək öz mədəniyyətinə uyğunlaşdırmağa çalışıb. Hətta xaç və nişan daşı, baş daşları hazırlanaraq kütləvi şəkildə həmin ərazilərdə yerləşdirilib. Lakin Azərbaycanın zəfəri ermənilərin bütün bu cəhdlərini boşa çıxardı. Tez bir zamanda işğaldan azad olunmuş torpaqlarımızda dağıdılan İslam və qeyri-İslam dininə mənsub bütün abidələr bərpa olunacaq və əsrlər boyu qorunub saxlanılacaq. Günel İlqar, Zaur Dadaşov, Zaur Həşimov, Tele Səhər.